Balaca qızları oynadırsınız, burcudursuz. Kosmetik alıyorsunuz onları, dodaq boyası, göz. Ne üçün? O zaman zamanı gələndə, zamanı gələn onu eləyəcək. Bəli, demək ki, övladlarımızın ümumiyyətlə Yenə əgər mən oldu bir pis. mobil telefon hədiyyə alırıqsa nəzarət etməliyik və nəticə olaraq biz valideynlər və gənc nənələr bu nəzarəti öz üzərinə götürməlidir. Mənim gənc nənə deyirəm, ay Allah, bilmirəm rəfiqəsən nəvəyə, nənəsən, nə deyim bilmirəm. Nənə. Amma nənə O nənə rahat da deyil, deyir. o nənəcikdir. Nənəcik. Yəni də belə tumurcuq. Yəni o gəlincik demək istəyir də, belə şirin, Nənəcik belə gözəl. Çox cavandı deyil nənəcik. Nənə olanda nənə olacaq, elə deyil. Məsələn, Rüfət birazdan babacık olacaq. Mən hələ babacıkam. Biz baba deyilik. Sən mənim Olacağıq inşallah. O baba biz haçan olacağıq? Biz orada belə ağıllaşanda baba. Biz hələ cavanıq deyə. Bəli. Allah Tam sizə çatmır ömür bizə. versin. Rüfət bəy işdə yoxdur. Nəvə necədir mənim əzizim? Nəvə Yaxşıdır, necədir? Yaxşıdır. Və ikinci nəvəm də olub. Elə o toyu da Nadir Qafarzadə aparırdı toyu. Bəli, öz ansamblı ilə. Hə, ağa nəvəmiz olub. Maşallah Maşallah, Allah olsun, bəli. saxlasın. Bütün O toydan məhsul var artıq. Bəli, bəli. Bu yaxınlarda Keyfiyyət öz sözünü deyir. Bacımın gözü aydın Keyfiyyət öz olsun. sözünü Bacımın deyir. nəvəsi oldu. Təbrik edirik. Hə, Allah saxlasın.